Elə bizim indiki dövr üçün köməklik göstərilsə, su ilə kanalizasiya sistemi, kanalizasiya hamı indi 21-ci əsrdə şambo qazır hamı. Belə mümkün deyil də, natəmizlikdir. Deməyə də adam utanır. Şambonun, şambo sözünü deyəndə mən şəxsən özüm utanırım. Hökmələ ərazisində beton yol təzə masivdə yaşayan sakinlər yaşadıkları ərazidə su, yol, internet, telefon xətti, kanalizasiya borularının olmamasından, antisanitar vəziyyətdən və digər bir çox problemlərdən şikayətçidirlər. Onlar bu ərazidə artıq uzun müddətdir yaşamalarına baxmayaraq mövcud problemlərin aradan qaldırılmadığını deyir. Dəfələrlə aidiyyatı qurumlara və icra başçısına müraciət etdiklərini deyən sakinlər müraciət etdikləri qurumların onları hər dəfə yola verdiyini, icra başçısının isə onlarla ümumiyyətlə maraqlanmadığını bildirirlər. Vətəndaşlar hara müraciət edəcəklərini bilmədiklərini və çıxılmaz vəziyyətdə olduqlarını da qeyd edirlər. Mən Abduyeva Şahnisə, müəlliməyəm. Biz beton yol təzə masivdə yaşayırıq. Yəni Hökməli ərazisinə buranın bir dəxli yoxdur. Çünki Hökməli içində suyu var, deyək, burada su yoxdur. Bura gedir beton yol təzə masiv. Birinci problemindən biri sudur. Çünki əhali çox əziyyət çəkir su baxımından. Maşınlar çox baha gətirir. Deyək 25 manat, 30 manat. Yəni bunu da bir ay elə ailə var ki, çatmır. Yəni birinci problem budur. İkinci bu pandemiya dövründə ən görünən problemlərdən biri oldu ki, internet problemi. Hansı ki, bu ərazidə yaşayan uşaqlar, biz bilirik ki, distant təhsil oldu, onlayn təhsil. İnternet baxımından uşaqlar təhsildən geri qaldı, qoşula bilmədi. Onsuz da məktəb problemi burada problemdir. Çünki belə deyək ki, yaxında məktəb olmadığı üçün, marşrut olmadığı üçün əhali onsuz da əvvəldən əziyyət çəkirdi. Yəni bu pandemiya dövründə də daha uşaqlar geri qaldı təhsildən, yəni qoşula bilmədilər. Mən öz uşaqlarım da əziyyət çəkirik. Yəni çətinliklə, meqabaytla da alınmır, qoşula bilmirik. Ondan sonra burada əsas problem kanalizasiya problemidir, deyək ki, zibil problemidir. Yəni çox problemlər. Valla mən görməmişəm açığı maraqlanan, yalan deyərəm, görmədiyim şeyi deyə bilmərəm, nə də, amma biz ümumi şəkildə müraciət eləmişik, çox müraciət eləmişik, yazılı şəkildə, suyla bağlı, yazılı şəkildə eləmişik, şifahi şəkildə buradan düzdür, mən getməmişəm, amma sağ olsun gedən qonşularımız var ki, hansı ki gediblər deyək su idarəsinə, həm yazılı, həm də gedib müraciət də olunub, amma bir nəticəsi olmayıb. Səhv 4 il olar, təxminən Hökməli qəsəbəsində məskunlaşmışam. Bu 4 il ərzində öz cibimin hesabına, nə bilim, palçıq yolların düzəlməsi üçün çox şeylər eləmişəm ki, bu palçıq yollardan heç olmasa düzələk. Və neçə dəfə də mən icra hakimiyyətinə su ilə bağlı, zibilin daşınması ilə bağlı, telefonla bağlı zəng eləmişəm. Kənd sovetində, yəni kəndin icra nümayəndəsində yanında olmuşam. Mənə həmişə deyiblər ki, biz bacarmırıq, bizim gücümüz çatmır, toplaşın, şikayət edin və biz də sonda qərar aldıq ki, öz şikayətimizi bildirək. Məsələn, mən şəxsən ayda 60 manat, 90 manat yay aylarında suya pul verirəm. Niyə verirəm? Çünki dövlətin bir saatı aksiyaları var ki, dövlət yaşıllaşdırma salır, ağaclar əkir. Mən dövlətin bir vətəndaşı kimi, mən də bu aksiyaya qoşuluram, mən də ağac əkirəm və onu sulamalıyam. Sulamaq üçün də 90 manat. Yay aylarında mən suya pul verirəm. Qış aylarında da yenə 50 manat, 30 manat, 40 manat suya pul verirəm. Bu da mənim büdcəm üçün biraz artıq olur. Yəni, mən onu başqa bir yerə də xərcləyə bilərəm. Məsələn, dövlət deyir ki, bu pandemiya dövründə uşaqlara onlayn dərs keçilir. Ancaq bizdə onlayn dərs keçməyə heç bir uşağımızın, məsəl üçün, nə iləsə bilgiləndirməyə heç bir şəraitimiz yoxdur. Çünki telefon xətti yoxdur, müraciət edirsən. Orada qutu yoxdur, nə bilim, nömrə yoxdur. Yəni, bunların da biz televizorda xəbərlərdə görürük ki, bir yüzdən dövlət pul ayrılır. Məsəl üçün, mən bu şəhərin bir çox yerlərinə gedirəm. Hər yerdə işlər gedir, məktəblər tikilir. Məsələn, Binə qəsəbəsində 2 dənə bir dəqiqə məktəb tikilir, yeni məktəblər tikilir. Ancaq Hökməliyə gəlib bir baxan yoxdur. Zəng deyəndə deyirlər, bizə niyə zəng edirsiniz? Gedin, icra nümayəndəsi var Hökməlidə. Onun da yanına gedirsən, deyir, mənim gücüm çatmır. Mən Şükürov Yadigar Əlioğlu. Mən də bu kəndin sakiniyəm, uzun müddətdir yaşayıram burada, birinci gün deyil, təzə, yəni ailələrdən deyil. Bizim də problemimiz hamının dediyi kimi su, kanalizasiya, marşrut məsələsi, yol məsələsi, cəmaat öz hesabına yeri gəlsə bu yolu biraz təmir elədiyi, mən yenə biraz heç olmasa bir maşınlar, şəxsi maşınlar da olsa gəlib gedə bilir. Marşrut yox. Əsas da indiki dövrdə bu pandemiya ilə bağlı deyirlər, gündəliğinizi 5 dəfə, 10 dəfə isti su ilə yuyun. O suyu gərək ola ki, yuyasa. Maşınla alınanla da onları çatdırmaq olmur, qardaş. Bu maşının biri
onlar da qınamalı deyil. Maşın qiyməti baha, cəmaat həmişə çatdırıb vaxtı-vaxtında suyunla ailəsini uşağını təmin eləyə bilmir. Elə bizim indiki dövr üçün köməklik göstərilsə, suyla kanalizasiya sistemi, kanalizasiya hamı indi 21-ci əsrdə şambo qazır hamı. Belə mümkün deyil də, natəmizlikdir. Deməyə də adam utanır. Şambonun, şambo sözünü deyəndə mən şəxsən özüm utanıram. Kanalizasiyadır, sudur, maşrutdur. Məsələn, ailə evində məndə körpü uşaq yoxdur, məktəb yastı uşaq, düzdür. İndi uşaqları olanlar, yaxında məktəbimiz yox. Bir yer gələndə, bir xəstələnəndə, yaxın ərazidə bir məsələsində, heç nə olmasa bir adi aptekimiz yoxdur ki, bir baş ağrı dərmanı alasın. Telefon yoxdur, misal üçün deyirəm, hara deyirsən, deyir, bu yeşik doludur, o yeşik doludur, nəsə də problemlər içində yaşayırıq. İndi də biz də, vaxt olub şəxsən mən öz adımdan deyirəm, mən müraciət eləmişəm, məsələn, bu yaxın vaxtlarda heç bir ay yarım olur. İcrayada doğmuşu, deyir, lahiyə var, Höşməlinin kanalizasiya su sisteminə. Dövlət tərəfindən vəsait ayrılan kimi başlanılacaq. O vəsaitin də haçan ayrılacağı məlum deyil. İnternetimiz yoxdur, məktəbimiz yoxdur. Bax, xəstəxana yoxdur, aptek yoxdur, poliklinika yoxdur. Yollarımız bərbat günündə. Bir dənə bacı, qardaş, qohum, ağrəbə istəmirik ki, bizlərə gəlsin ki, güləcəklər ki, bunlar harada yaşayır, belə bir yerdə bunlar yaşayır. Bir dənə bu bölgələrdən biz elə, o deyir ki, çıxıb televizirda desin, nək belə deyilədir. Biz olan pulumuzu veririk suya, bir dənə maska almağa, bir evdə 10 nəfərdir. Nə tər alım, mən suya veririk. Maska nə tər alım taxım. Neçə ildir burada yaşayırsınız? 10 ildir. 10 ildir yeni problemdəsiniz? Bəli. Heç maraqlanan? Yox, yox, heç gəlib bir dəfə qapını döyən yoxdur ki, siz burdan ağayırsınız. Bu münasibət nədəndir deyirsiniz? Yəni bu ögey münasibət deyək. Nədən qaynaqlanır? Niyə bu qədər ögeydirlər? Bax, bu qədər insanlar, evlər var. Maraqlanmır. Heç kim, bir dənə adam gəlib maraqlanmır adamla. Ki, görəc, nə tərnə, uşaqlar hamısı deyirlər ki, dərs oxusunlar evdə. Nə ilə oxusunlar? İnternet yox, heç nə. Elə bil ki, lalkardır hamısı oturub evdə. Belə yaşayış olar. Olmaz axı belə. Biri keyf çəksin, bir ancaq burada nə mə, olan bir az da maaş alır, versin suyuna, nə mə, versin daldan... Kanalizasiya qazılır, iyidən məhləyə çıxmaq olmur. Elə şey olar. Bəs iş yerləri, dolanışığınız necədir? İş yerləri, hər kəsən Allah bərəkət versin, gedib haradasa işləyir, axırı fəhlədən, ustadan, nəmə vəzifədə olandan, müəllimdən, axırı indi olan pulu da gətirib verir bu debeləncə ilə suya, nəmə kanalizasiya çəkdirir, nəmə telefona kontur vurdurur. Yəni, deyəsiniz ki, qazandığımız pullar da artıqlamasının bu cür şeylərə gedir. Bəli. Mən Mənafova Aynur, neçə ildir burada yaşayıram. Özüm kasıb adamam, imkanım yoxdur. 30 manat gündə pula hər ayda 90 manat, 100 manat pul verirəm, çatdıra bilmirəm. Özüm xəstə adamam. Yollarımız bərbaddır, avtobus marşrutumuz yox. Dəfələrlə biz gedib suya şikayət eləmişik. Gəlib baxacaq, gəlib baxacaq, alladırlar, söz verirlər, gəlmirlər. İcra hökumətinə getmişik, heç biri gəlmir. Abşeron baxır, biz Abşeron xırdalan icra hökuməti. Heç biri bizlə maraqlanmır. Telefon dəfələrlə şikayətə getmişik, gələcəyik, çəkəcəyik. Heç biri hamısı alladıb söz verirlər. Heç biri gəlib baxmır. Bəli, bəli, olmuşam dəfələrlə. Gedin, gəlib çəkəcəyik, gedin, gəlib çəkəcəyik. Alladırlar, söz verirlər, ərizə yazmışıq, şikayət eləmişik, qonşularla, hamısı ilə bir yerdə dəfələrlə getmişik, yığışıb getmişik. Söz verirlər, amma gəlmirlər. Biz Höçməliyə baxmırıq. Abşeron Höçməli qəsəbəsinə biz baxmırıq. Höçməlinin beton yolunda qalırıq. Yəni, beton yolu sayılır bizim yol. Burada məktəb yoxdur, xəstəxana lazımdır, məktəb lazımdır, internet lazımdır, telefon lazımdır, aptek lazımdır, poliklinika lazımdır. Yəni, biz hər birisi uzaqdır bizə, biz gedib gələ bilmirik, marşrutumuz yoxdur, yollarımız bərbat günündədir. Bəs biz kimə şikayət eləyək, dərdimizi kimə deyək, dəfələrlə gedib şikayət eləməkdən hamı da ücə, neynəsin, hərənin ailəsi biraz qazanıb gətirir, onu da sua verir, hərə özü gücündən bitər, özünü dolandırır, neynəsin bəs cəmahat, kimə gedək dərdimizi biz söyləyək. Mən artıq dərəcə cənab prezidentimizdən xahiş edirəm, bizə baxsın, bizim yollara baxsın, çox xahiş edirəm, can
Millətin adından xahiş edirəm, qonşularımın adından çox xahiş edirəm. Bizə baxsın. Yəni bizə heç kim baxıb eləmir. Hamı gəlir, söz verir, ha heç kim də baxmır. Qupçalarımızı da yığıblar, baxan yoxdur. Alıblar, baxıl deyirlər, verəcəyik, verəcəyik. Xahiş edirəm cənab prezidentdən, bizə baxsınlar, bizə maşın, marşrut versin, bizim yolu düzəlsin. Bizim yana aptek eləsin, internet, telefon çəkilsin, məktəb olsun, hər bir şəraitimiz olsun. Bizə sarıqadır. Süleymanov Cahangir, 2006-cı ildən burada yaşayırıq. Demək olar ki, burada 500-600 nəfər bu yaxın ətrafda yaşayırlar. 500-600 nəfər ailə var. Dəfələrlə də müraciət olunubdur. Azərsuya yazılı şəkildə yazıb aparıb vermişik. Hər dəfə deyilib ki, hər dəfə bizə deyilib ki, bəs yaxın illərdə bu məsələyə baxılacaq, amma hələlik yenə bir nəticə yoxdur. Oğuz Qəbələ xətti buradan Qobu qəsəbəsinə bu yaxından keçir. Sonra oradan yəqin ki, su vermək olar bura. İndi onu mütəxəssislər özləri bilir. Sonra bir də ki, bir 3 il bundan qabaq burada bu beton yol qalxan hissədə müəyyən işlər görüldü. Çox sevindik ki, yəqin ki, o görülən işlərin bura faydası olacaq. Ancaq xətlər çəkildi, elə də torpağın altında hələlik bu vaxta qədər də heç bir nəticəsi yoxdur. Elə o cür də qalxan. Bəli, bəli. Müəyyən yaxındadır. Burada Elnur Market var. Elnur Marketin yanına qədər çəkilibdir. Yəni, oradan yuxarı elə bir məsafə də deyil. Yəni, bu məsələ istəsələr, yəqin ki, elə çox vəsait tələb eləmədən həll oluna bilər. Həsənova Mehrivan. Buyurun, bax, problemimiz, kəndinizin problemi, yaşadığınız ərazidə nələr çatmır, nələr istəyirsiniz, nələri görmək istəyirsiniz? Deyilən sözlərə, deyilən fikirlərə mən də qoşuluram. Mənim problemim də həmin problemlərdir. Dəfələrlə Azərsuda olmuşuq. İcra hakimiyyətinə getmişik. Bu problemlərin heç birinə baxılmır. Azərsuda bizə dedi ki, gətirib boçka qoyacaq buraya. Qoymadılar. Neçə ildə hər dəfə gedilir, bir söz deyilir. Problemlərimiz çoxdur. Yaşayışımız çox pisdir. Bizim bu yaşayışımıza, bu problemlərimizə baxan da yoxdur. Hər dəfə bizə bir söz deyib yola salırlar. Ancaq ki, heç bir iş görmürük ki, nəsə bir iş görüldü, nəsə bir iş tutuldu.